Milli Məclisin plenar iclasında inzibati xətalar məcəlləsinə dəyişiklik layihəsi müzakirəyə çıxarıldı. Dəyişikliklə epidemiya əleyhinə rejim, sanitariya, gigiyena və karantin rejimləri dövründə fərdi qoruyucu vasitələrdən istifadə ilə bağlı müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilən tələblərin pozulmasına, habelə vəzifəli şəxslər və hüquqi şəxslər tərəfindən həmin tələblərin pozulmasının qarşısının alınmamasına görə fiziki şəxslər 100 manat məbləğində, vəzifəli şəxslər 300 manat məbləğində, hüquqi şəxslər 600 manat məbləğində cərim ediləcək. Layihə barədə məlumat verən Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Nizami Səfərov bu addımın vacibliyini belə əsaslandırdı. Müzakirənizə təqdim edilən layihənin qəbul edilməsini şərtləndirən başlıca amil koronavirus epidemiyasının qarşısının alınmasına yönəlmiş kompleks tədbirlərin həyata keçirilməsinə baxmayaraq COVID-19-a yoluxan şəxslərin və həmçinin xəstəlik nəticəsində dünyasını dəyişən insanların sayının artmasıdır və vəzifəli şəxslər tərəfindən inzibati xətalar məcəlləsinin 211-ci maddəsinin tədbirlərin pozulmasında negativ dinamikanın müşahidə edilməsidir. Məlumat üçün bildirmək istəyirəm ki, cari ilin 14 mart-17 dekabr tarixlərində 785 vəzifəli şəxs inzibati məsuliyyətə cəlb edilmişdir. Epidemioloji vəziyyətin kəskinləşməsinə cavab olaraq, Nazirlər Kabinetinin qərarına əsasən koronavirus infeksiyasının ölkə ərazisində yayılmasının, onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədi ilə Azərbaycan Respublikasının ərazisində karantin rejiminin müddəti 2021-ci il yanvarın 31-nə dək uzadılmışdır. Həmçinin bütün ölkə üzrə sərtləşdirilmiş xüsusi karantin rejimin yanvarın 18-nə dək tətbiqi müəyyənləşdirilmişdir. İnzibati tədbir tədbirlərinin sərtləşdirilməsində əsas hədəf İnzibati Xətalar Məcəlləsinin preventiv potensialının gücləndirilməsidir. Təklif ətrafında müzakirələr zamanı millət vəkilləri arasında fikir ayrılıqları da ortaya çıxdı. Bu pandemiya qarşı mübarizənin başqa effektli yollarını tapmaq lazımdır. Yollar odur ki, birinci nəzarət mexanizmi gücləndirilməlidir. Yəni daha çox elə mövcud cərmələr səviyyəsində nəzarət mexanizmi gücləndirilməlidir. İkinci isə biz indi başqa ölkələrlə müqayisə edirik, amma o ölkələrdə insanların çoxu axı evində bizdə olduğu kimi müalicə olunmur. Bir müalicə xərci 1500-2000 manat civarında olmur. Bir xəstəxanalarımız dolu, təbii ki, səhiyyə sistemimizin də vəziyyəti başa düşürük. Çox ağırdır, insanlar xəstələnən sayı çoxdur, bu yükü qaldırmaqda xeyli çətinlik çəkirlər. Ciddi xəbərdarlıq etmək olar, nəzarət etmək olar, sonra isə cərimə. Əlbəttə, deyə bilərik ki, biz şans verdik, amma şansı qiymətləndirmədilər. Mənə belə gəlir ki, bunu da deməyək. Allah Təala tövbə qapısını hər zaman açıb qoyub. 80 yaşında belə insan günahlı girib, günahsız çıxa bilir. Heç kim qaydaları pozmasın, heç kim də heç kimi pis vəziyyətə qoymasın. O ki, qaldı, siz deyirsiniz, ciddi xəbərdarlıq. Ciddi xəbərdarlıqla, yəni bunun qarşısını almaq olar, təbii ki, yox. Ancaq düz deyirsiniz, heç kim gərək qaydalara pozmasın. Bu, deyək ki, hüquq pozuntusunu pozan, yaradan səbəb və şəraitin ləğvi bizim əlimizdə deyil. Əgər bu sözü işlətmək mümkündürsə, bu koronavirusun ekspansiyası o qədər dərin, böyükdür ki, bunun qarşısını almaq bəlkə də vaksinasiyadan sonra mümkün olsun. Ona görə mən bunun tərəfdarı kimi çıxış eləyirəm və səs verəcəm. Əlbəttə, həmkarlarımın yanaşmalarını mən anlayıram. Amma eyni zamanda tutaq ki, bu koronavirusla mübarizədə də örnək ölkələr sayılan Güney Asiya ölkələrinin təcrübəsi göstərir ki, məhz bir sıra hallarda sərt tədbirlər, sərt cəza tədbirləri bunun qarşısının alınmasında effektli rol oynayır. Məsələn, Singapurda 7000 dollardan 6 aya dək həbs cəzası gözlənilir. O ancaq hətta fiziki şəxslərdən söhbət gedir. Bu Güney Koreyada 8.2000 dollardan 1 ilə dək həbs cəzası. Vyetnamda 12 ilə dək həbs cəzası. Çində isə əgər insan bilərəkdən koronavirusa yoluxub karantin rejimini pozur və digərlərini yoluxdurursa ona qarşı ölüm hökmü kəsilir. Həmin ölkələrə biz statistikasına fikir versək, görərik ki, əhalisinin sayını nəzərə almaq baxımından onlarda vəziyyət daha idealdır. Ümumiyyətlə, Vyetnamda koronavirusa yoluxanların sayı 300-ü keçmədi. Yəni, bu reallıqlar da var və o reallıq da var ki, son günlər biz görürük ki, Daxili İşlər Nazirliyinin yaydığı statistikaya görə 49 nəfər koronavirus xəstəsi edilən xəbərdarlıqlara rəğmən
çıxıblar onların 32-sinə qarşı cinayət işi qaldırılıb. Əlbəttə bu çox təhlükəli bir haldır. İndi biz kimin tərəfində olmalıyıq? İnsanların xəstələnməsinin, ölməyinin qarşısını alan qəbul etdiyimiz bu qanunu yoxsa keçməli koronavirusun tərəfinə, deməli insanlar ölsün. O cərimə haqqında belə danışılır ki, güya dövlət orqanları əlini qolunu çırmalayıb, düşəcək kütləvi surətdə hüquqi və fiziki şəxslərin üstünə, vəzifəli şəxslərin üstünə onlardan vergi yığacaq. Qanun qəbul olunur milləti, xalqı qorumaq üçün, zəhmət çəksin bu vəzifəli və hüquqi şəxslər kömək etsin bu qanunun icrasına, bu qanuna qarşı çıxmasın. Müzakirələrdən sonra layihə səsə qoyuldu. Məzəlliyə dəyişiklik 5 nəfər əleyhinə olmaqla qəbul edildi.